Ona səbəb olabilecek faktlar nədir, şərtlər nədir, həlli prosesi necə görünür və onun həllində müxtəlif yollar nədən ibarətdir? Həll nədir, necə baş verir, həllin strukturunu necə yaratmaq lazımdır, həldə iştirak edən tərəflər necə adlanır dünya tərəfindən, nəyə görə münaqişəni həll etmək lazımdır? Misal üçün, mən bu sualı sizə təsadüfi verirəm. Yəni təsadüfi cavab gözləyirəm, könüllü daha doğrusu. Kim istəsə cavablandırsın, tez olaraq mikrofonunu açıb. Niyə görə biz münaqişəni həll etməliyik ki? Misal üçün, münaqişə bizimlə birbaşa bağlı deyilsə, bizim tutaq ki, qonşumuzdadır və yaxud da heç bizim sinifdə deyil tədrisi həyata keçirdiyimiz, başqa sinifdədir və yaxud da başqa məktəbdədir. Amma biz onu həll etməliyik deyiriksə, bunun niyəsini kim deyə bilər? Biz münaqişəni niyə görə həll etməliyik? Niyə görə onun həlli lazımlıdır? Və bu qızcığaz deyək, əlindən gələni etdi. Yəni, nail olmasa belə əlindən gələni etdi bu qız. Və artıq o bizə dünyaya, daha doğrusu, sülh carçısı kimi nümunə göstərilir. Və realda da belə olur. Adətən qırmızı örpəkdə olur bu xanım. Münaqişənin həlli iki nəfərin söhbətindən daha çox şeydir. Yəni, biz elə bilməyək ki, elə düşünməyək ki, münaqişə yalnız iki nəfərin fikir ayrılığı deməkdir. Əslində, bu dediyimiz kimi iki nəfərdən böyüyür, daha böyük arenaya çıxır. Ölkələr arası, bəzən qitələr arası da bir xarakter daşıyır. Hətta bizi özəl bir işləyən həll tapmaq lazımdır. Yəni, ona oturub bir Excel cədvəli üzərində və yaxud da bir brain maplar deyilə, beyin xəritələri üzərində onun bir sxemini cizmək lazımdır ki, biz bu problemi necə həll edə bilərik? Hansı ayın, hansı günündə mən danışıqlara apara bilərəm? Tərəfləri dəyirmi masaya dəvət edə bilərəm? Hansı gün bu görüşün təkrarını keçirə bilərəm? O intervalı nə qədər götürsəm, məhz bu münaqişə üçün faydalı olar. Spesifik özəl olar bu münaqişənin həllinə. Və mən bunu necə davam etməliyəm? Yəni, burada hər bir şeyi detallı olaraq nəzərə almaq, gözdən keçirmək lazım gəlir. Bu hissədə bütün yaxşı vasitəçilər bir əsas bacarığa sahib olmalıdırlar. Mən bunu gizlədim, sizdən soruşuram. O hansı əsas bacarıqdır ki, bütün vasitəçilərdə o olmalıdır. Yəni, bizim hər birimiz, sabahki gündə biz sığortalanmamışıq da münaqişələrdən. Hər hansı baş verən münaqişədə vasitəçi ola bilərik. Sizcə vasitəçidə ən vacib bacarıq hansıdır ki, bu olmazsa olmaz. Sinifdə çox asan görə bilirdim. Yəni, bunu müşahidə etdiyimə görə həm də elə bilirdim ki, bu Allahdan mənə verilmiş xüsusi bir bacarıqdır. Mən bundan zövq alırım. Əvvəlcədən baxa bilərdim ki, müşahidə edə bilərdim ki, hansısa iki şagirdin arasında bəlkə də gələcəkdə olan münaqişənin təməli qoyulmaq üzrədir. Artıq simptomlar hiss olunur. Və onu anında həll etməyə çalışırdım. Onlara birgə əməkdaşlıq üçün hər hansı bir iş verirdim. Əgər siz nəyisə kəşf etmək istəsəydiniz bizim rastlaşdığımız problemlərdən, nə edərdiniz? Mən sizi qruplara ayırıram və sizi eyni qrupa bölürəm. 5 dəqiqə vaxtınız var. Öz yaradacağınız brendə bir ad qoyun, bu bir həldir və mənə təqdim edin. Və onlar ad qoymaqdan ötürü çox əksər hallarda öz adlarının birinci hərflərini qoyurdular. Misal üçün, Aysu və Fidan adında şagirdlərin arasında mən bunu hiss etmişdimsə, onları komandaya bölüb belə bir tapşırıq verirdimsə,
Onlar deyirdilər ki, biz brendimizin adını AF qoyuruq və yaxud da AF qrup qoyuruq. Artıq bu nə deməkdir? Bunlar adlarının baş hərfini birləşdirdilərsə, bunların arasındakı gələcək münaqişə indidən həll olundu. Və onlar başlayırlar bir yerdə, birlikdə fikir mübadiləsinə ki, biz nə kəşf edək? Misal üçün, belə bir birlik dedi ki, biz istəyirik ki, insanları tıxac problemindən azad etməkdən ötürü, gələcəkdə tıxacları dəf etməkdən ötürü lazım gəldikdə uçan havaya və müəyyən məsafəni qət etdikdən sonra yerə qonan maşınlar icad edək. Başladılar internetdə bunu araşdırmağa, necə etmək olar, nə tər etmək olar. Bunlar oldular möhkəm dostlar. Hadisəni olan şagirdlər arasında da müşahidə etmişəm və fərqli, amma biraz da oxşar yanaşmayla həll edə bilmişəm. Amma biz onu görməzdən gələriksə əgər, təbii ki, daha sonraki mərhələrdə daha çox əziyyət çəkməli olacaq ki, bunu biz necə həll edək? Bir təcrübəniz vardır. Əgər sizi danışdırsam, bilirəm ki, böyük bir təcrübələr sizdən gələcək. Bindən baş verən bir xarakter formalaşır insanlarda. Kimsə münaqişəyə, konfliktə daha çox meyilli olur. Hətta belə bir termin də var ki, deyir ki, konfliktə meyilli insan, konfliktə meyilli olmayan insan. Belə bölüblər. Əslində, mənim öz fikrim bununla elə də mən razılaşmıram. Çünki çox uzun illər olan təcrübəm mənə bunu deməyə imkan verir ki, o konfliktə meyilli adlandırdıqları insan ki var, onlarla müəyyən müddət işlər aparıb, onları sırf konfliktdən qaçan bir insana çevirmək mümkündür. Şagirdlərə adətən bunu belə deyirlər ki, konfliktə meyilli şagirddir, davakar şagirddir, nadincdir və s. Və biz ən yaxşı, ən mühkəm dostluq münasibətlərini, layihələrdə göstərdikləri birincilikləri, çünki onların enerjisi çoxdur axı, biz onlara davakar deyiriksə, demək ki, bunun enerjisi çoxdur. Biz onun enerjisini doğru istiqamətdə xərcləyə bilmirik və o həmin enerji axır ki, vurub çıxmalıdır da bir tərəfdən. Həmin o vurub çıxmaq yeri də konfliktlə özünü göstərir. Konfliktlərə meyillənir. Çünki enerji partlaması baş verir də şagirddə. Başqa nə etsin? Biz onu davamlı layihələrlə məşğul edirik. Düşünməyə, çalışmağa vadar edən bir tədris fəaliyyətləri veririk. Aktivitilərlə bunu yüklüyürük, yaxşı mənada. Və həmin şagirdin o hiperaktivliyini, o konfliktdən meyilliliyini biz dəf etmiş oluruq. Yəni, bu da onun sirlərindən biridir. Amma ki, edilir. Sizə necə kömək edə bilərəm? Sizə əslində nə lazımdır? Sizin, bu məsələ sizin üçün doğrudan da vacibdir. Mən çalışaram sizə kömək edin. Və siz mənə bunun qarşılığında nə edərsiniz? Siz də mənə hansısa bir məsələdə kömək edə bilərsinizmi? Artıq burada gedir nə? Yardımlaşma mübadiləsi. Sən mənə kömək et, mən sənə kömək edim. Yəni, məsələ o aqresiv tərəfdən keçir insani tərəfə, yardımlaşmaq tərəfinə. Yəni, bu məsələlər, bu sözlüklər, bu sehirli cümlələr şagird yaşlarında, yəni daha əvvələ getsək, uşaq yaşlarında, baxça yaşlarında onlara öyrədilir ki, daha sonraki mərhələdə çətinliklərlə qarşı-qarşıya qalmasınlar. Uzaq, tam güvəndə hiss etməlidirlər ki, həmin o danışığa açıq ola bilsinlər. Onların o ürəklərindəki o gizli ki məqamlar var idi öz müxaliflərinə qarşı. Onu açıq şəkildə deyə bilsinlər. Yəni, insan bilsin ki, bu nə istəyir, bu niyə görə mənlə konflikt edir. İstəyini açıq şəkildə deyə bilsin. Amma kameralar olanda, təhdid dolu baxışlar olanda, insanlar ürəklərini açıq şəkildə ortaya qoya bilmirlər. Nə isə gizlədirlər. Özümüz də fikirləşək də deyirik ki, tutaq ki, burada kamera var. Bir halda kamera olmamalıdır. Yəni, kamera olsa güvən olmayacaq. Kamera o deməkdir ki, artıq bizim söhbətimiz İki nəfərin arasından çıxdı və yayıldı çoxların arasına. Və burada bizi qınayanlar, ay qorxaqdır.